Biletim az, şəhərlər arası, rayonlar arası, müntəzəm avtobus marşrutlarına onlayn bilet satışı portalının təlimat videosu. Bilet əldə etmək üçün sərnişin Biletim az saytına daxil olmalıdır. Açılan pəncərədə sərnişin daxil olun pəncərəsinə giriş edərək qeydiyyatdan keçməlidir. Biletim az saytında qeydiyyatdan keçmək üçün üzv olun bölməsinə daxil olaraq zəruri məlumatları, ad, soyad, elektron poçt, telefon, şifre əlavə etməklə təsdiq edin xanası klikləməlidir. Elektron ünvana gələcək məktubda qeydiyyatdan keçməyiniz haqqında mesajı təsdiqlədikdən sonra sayta daxil ola bilərsiniz. Qeydiyyatınızın tamamlanması üçün elektron ünvanınıza göndəriləcək məktub təsdiqlənməlidir. Bir daha qeyd edək ki, bilet əldə etmək üçün qeydiyyatdan keçmək mütləqdir. Qeydiyyat tamamlandıqdan sonra Biletim az ana səhifəsinə daxil olaraq açılan pəncərədə bilet axtarışını reallaşdıra bilərsiniz. Burada səyahət edəcəyiniz məntəqə, gediş tarixi və sərnişinlərin sayı maksimum 5 nəfər üçün seçilərək axtarış düyməsi kliklənməlidir. Qeyd olunan məlumatlar əlavə olunmadığı halda axtarış etmək mümkün olmayacaq. Növbəti pəncərədə reys haqqında məlumatlar əks olunacaq. Reyslər haqqında məlumatda nəqliyyat vasitəsi məlumatı, səfərin yola düşmə vaxtı, boş yer sayı və biletin qiyməti kimi məlumatlar əks olunur. Avtobusun oturma planı əsasında yer seçimi edilir. Uyğun hesab edilən yeri klik etdikdən sonra sərnişin məlumat xanalarını doldurur. FIN kod, şəxsiyyət vəsiqəsinin nömrəsi və rekapçı kodu daxil edildikdən sonra ad və soyad avtomatik olaraq qeyd olunur. Nəzərə alın ki, bilet əldə etmək üçün şəxsiyyət vəsiqəsi və FIN nömrəsini qeyd etmək mütləqdir. Əgər sərnişin xarici vətəndaşdırsa, o zaman xarici vətəndaş xanasını klik edərək tələb olunan məlumatları ad, soyad, vətəndaşlıq, pasport nömrəsi və rekapça kodu daxil edilir. Məlumatlar qeyd olunduqdan sonra təsdiq edin düyməsi kliklənir. Kart məlumatları daxil edilərək ödəniş həyata keçirilir. Kartda qeyd olunan 16 rəqəm, kartın bitmə tarixi, kartın istifadə müddəti və arxasındakı 3 rəqəmli kod daxil edilərək ödə düyməsi kliklənir. Daha sonra ödəniş uğurla başa çatdı mesajı ekranda əks olunur. Sərnişin əldə olunan biletə baxmaq üçün biletlərim xanasına yönləndirilir. Burada o, bileti PDF formatında əldə edə bilir. Bundan əlavə qeyd olunan biletə dair məlumatlar elektron ünvan vasitəsilə də sərnişinə göndərilir. Tarixçə hissəsində sərnişin zamanla aldığı biletlərin tarixçəsinə və ya cari biletlərin hissəsində hazırda aldığı biletlərin marşrutunu izləyə və bileti qaytara bilər. Bilet qaytarılan zaman vəsait ödəniş edilən karta köçürüləcək. Biletlərin qaytarılması biletin qaytarılma vaxtına uyğun hesablanır. Onlayn bileti iOS və Android marketlərdən yüklənən biletin tətbiqi üzərindən də almaq mümkün olacaq. Qeyd edək ki, səfər zamanı biletləri çap edərək kağız formatda təqdim etmək zəruri deyil. Biletləri elektron formada, mobil əlavədə, biletin bölməsi və ya biletdə formalaşan kodu səyahət zamanı sürücü və ya peron nəzarətçisinə təqdim etmək kifayətdir. Diqqətinizə görə təşəkkür edirik.